Azərbaycanın əməkdar artisti Baloğlan Əşrəfov Mübariz Mənsumova baş çəkib. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Onların birgə fotosu izləyicilər tərəfindən rəğbətlə qarşılanıb. Qeyd edək ki, Baloğlan Əşrəfov 10 il əvvəl qaraciyərdə çox ağır xəstəlik keçirdi və qaraciyər transplantasiyası əməliyyatı üçün İstanbula getdi. O zaman məhz Mübariz Mənsumov şəxsi təyyarəsi ilə Baloğlan Əşrəfovu Türkiyəyə gətirdi. Mübariz bəy cərrahi əməliyyatı ilə bağlı bütün xərcləri öz üzərinə götürdü.